Tanınmış vətənpərvər bəstəkar Sevinç Tofiq qızı Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyevanın sözlərinə bəstələdiyi yeni mahnı Mahaçqala şəhərində yaşayan tanınmış istedadlı müğənni Kamil Qulubekovun ifasında səsləndirilib. Bəstəkar Sevinç Tofiq qızı Ümid TV-yə açıqlamasında bildirdi ki, Leyla Əliyevanın bir çox şeirlərinə musiqilər yazmışam və hər zaman olduğu kimi bu dəfə də çalışmışam ki, istedadlı şəxslərin yaradıcılığını daha da səviyyəli şəkildə izləyicilərə təqdim edim. İnşallah xalqın sevimli qızı Leyla xanımla və Mahaçqalada yaşayan istedadlı müğənni Kamil Qulubekovla iş birliyimiz davamlı olacaq və növbəti böyük layihələrə birgə imza atacaq. Gənc istedadlı müğənni Kamil Qulubekova gələcəkdə yaradıcılıq uğurları arzulayıram. Qeyd edək ki, qısa zaman olmasına baxmayaraq mahnı artıq YouTube şəbəkəsində 65 min izləyici tərəfindən izlənmə rekordu qırıb. Никто нам не заменит рук касаний.